Avropa Ligasında ölkəmizi uğurla təmsil edən Qarabağ Premier Liganın 26-cı turunda Zirəni qəbul edib. Tofiq Bəhramov adına Respublika stadionunda baş tutan oyunda hesabı meydan sahibləri açıblar. İlk hissənin sonlarında Nəriman Axundzadə qartalların qapısını dəqiq nişan alıb. Tərəflər fasiliyə köhlən atlarının minimal üstünlüyü ilə yollanıblar. İkinci yarıda da hücumlarını davam etdirən Ağdamlılar 76-cı dəqiqədə fərqi artırıblar. Richard Almeida 11 metrli cərmə zərbəsini dəqiq yerinə yetirib. Az sonra zirə toplardan birinin əvəzinə çıxıb. Cesar Meza Colli qonaqları ümidləndirib. Ancaq Qarabağ 81-ci dəqiqədə daha bir gol vurub. Adama Diakabi maçda son nöqtəni qoyub. Qarabağ zirə 3-1. Premier Liqada ardıcıl 4-cü görüşdə qələbə qazanan Qarabağ 69 xalla 1-ci, 36 xalı olan zirə isə 6-cı yerdədir.